Tak, deməli qardaşlar, traktoru yuduq, təmizlədik, keçdik təmir yerinə. Traktora baxdıq. Traktorda bir iki dənə problemlər var. Yəni əsas problemlərdə muxtaç tipliyənə sistemi, hava sistemidir, yəni müasir texnik kullanılır. O da nəsə sökülüb, yoxdur üstündə. İndi onu rutinoy düzəldəcəyik, köhnə 75 qaydasını eləyəcəyik. Zaq tapılır. Bir də bu dönmələr, friksiyonun belə şeylər var burada. Lentaları da yəni. Bunlar da sökəcəyik, indi bunlar da dönmə sistemi işləmir, indi onu da bərpa edəcəyik. Və ümumi traktorun bütün katokları, bütün naprawляшки, zvezları, hər bir şey söküləcək. O tutlu təmizlənəcək, yağlanacaq və yenidən kraskalara yığılacaq. Hər şey bismillah edib başlayırıq işə. Diqqətinizə görə minnətlər.